əziz müəllimlər, əziz müdavimlər və abituriyentlər. Bugün sizlərlə birgə əhaliyə aid olan bir digər test nümunələrindən tanış olacağıq. Deməli, lövhədə iki test nümunəsi görürsünüz. Birinci testimiz demoqrafik yükə aiddir, ikinci testimiz də işsizliklə bağlıdır. Bunları testlərə keçməmişdən qabaq, deməli, əhali ilə bağlı bir neçə məlumat vermək istəyirəm. Bilirsiniz ki, əhali bir ölkənin ən iqtisadi göstəricilərindən biridir. Və əhali iki yerə bölünür. Əmək qabiliyyətli əhali və əmək qabiliyyətli olmayan əhali. Yaşı 15 yaş ilə 65 yaş aralığında olan, fiziki cəhətdən və əqli cəhətdən sağlam olan insanlar əmək qabiliyyətli əhali hesab edilir. Yaşı 15 yaşdan az olanlar, yəni uşaqlar, yaşı 65 yaşdan yuxarı olanlar, yəni pensiyasılar, təqaüdçülər və 15 yaş ilə 65 yaş aralığında olan fiziki və əqli cəhətdən sağlam olmayan insanlar əmək qabiliyyətli olmayan əhali hesab edilir. Əmək qabiliyyətli bəs insanlar kimlərdir? İşləyə bilən insanlardır, fiziki cəhətdən və əqli cəhətdən sağlam insanlardır və əmək qabiliyyətli əhalinin işləyən əhalisi adlanır fəal əhali, iqtisadi cəhətdən fəal əhali. Amma ola bilər ki, bu insan əqli cəhətdən sağlamdır, fiziki cəhətdən sağlamdır, işləyə bilər amma işsizdir, onlar işsiz olaraq adlanacaq. Deyəcək ki, əmək qabiliyyətli olmayan əhalinin fəal əhali olan nisbəti verir demoqrafik yükü. Yəni demoqrafik yük kimlər üçün nəzərdə tutulub? Deməli, uşaqlar üçün, təqaüdçülər üçün və fiziki və əqli cəhətdən sağlam olmayan insanlar üçün nəzərdə tutulub. Deməli, testin izahına keçirək, deyək, demoqrafik yükə aiddir. Təqaüdçülər demoqrafik yük hesab edilirmi? Bəli, hesab edilir. Çünki biz bilirik ki, təqaüdçülər əmək qabiliyyətli olmayan əhali hesab edilir. Ona görə təqaüdçüləri biz demoqrafik yükə aid edəcəyik. Yəni, əmək qabiliyyətli olmayan əhalinin sayının, iqtisadi cəhətdən fəal əhalinin sayına olan nisbətidir. Bəli, biz zaten demoqrafik yükün tərifini deyərkən, deyirdik ki, əmək qabiliyyətli olmayan əhalinin fəal əhalinin nisbəti demoqrafik yükü verir. Deməli, ikinci variantımız da doğrudur. Deyir, işdən yayınlanlar da daxildir. Xeyr, işdən yayınlanlar işləyə bilən əhalidir. Demək, bu, əmək qabiliyyətli insanlardır. Əmək qabiliyyətli insanların əmək demoqrafik yükü aidiyyəti yoxdur. Ona görə biz qeyd edirik 3 varianta uyğun gələ bilməz. Uşaqlar aid edilir, bəli. Biz qeyd edirik ki, uşaqlar aid edilir. Çünki uşaqlar əmək qabiliyyətli olmayan əhaliyə aiddir o səbəbdən. Əhalinin tərkibində üstünlük təşkil edirlər. Xeyr, əhalinin tərkibində hər zaman əmək qabiliyyətli əhali üstünlük təşkil edir. Ona görə 5 ola bilməz. İşləmək istəyən və iş axtaran insanlardır. İşləmək istəyən və iş axtaran insanlar əmək qabiliyyətli əhali hesab edildiyindən bir onun demoqrafik yükə aid edə bilmərik. Deməli, 6 da olmayacaq. Doğru cavabımız olacaq. Deməli, 1, 2 və 4. Birinci, ikinci və dördüncü variantda verilən deməli, cavablar demoqrafik yükə aid edilən cavablardır. İndi isə keçək digər testə. Digər testimiz bəyən də qeyd eləmişdir, işsizliklə bağlıdır. Biz qeyd edirik ki, yenə deyirəm, əmək qabiliyyətli insanlar iki yerə bölünür. İşləyənlər və işləməyənlər. İşləyənlər iqtisadi cəhətdən fəal əhali hesab edilir. İşləməyənlər də işsiz. Deyəcək ki, işsizliyin növləri var, demək, friksiyon işsizlik, struktur işsizlik, dövrə işsizlik, gizli işsizlik, mövsümü işsizlik və s. Bunlardan ən çox test olaraq qabağımıza çıxan friksiyon işsizlik, struktur işsizlik və dövrə işsizlikdir. Friksiyon işsizlik nədir? Friksiyon işsizlik, salam, mən hər hansı bir müəssisədə işləyirəm və o müəssisənin iş şəraiti, iş cədvəli və yaxud kollektivi, maaşı mənə qane etmir və mən öz xoşluğumdan o işdən çıxıramsa, bu friksiyon işsizlik. Yəni, mən könüllü şəkildə o işdən çıxdım və yeni iş axtarına qədər mənə işsiz qaldığım dönəm adlanır friksiyon işsizlik. Struktur işsizlik nədir? Tutarım, mən qozalmışam artıq, mən müasir tələbləri yerinə yetirə bilmirəm və yaxud da ki, mənim elə bir ixtisasım var ki, artıq o ixtisasa tələbat azalıb və mən tələbat azaldığından və yaxud tutaq ki, mən müasir tələbləri yerinə yetirmədiyimdən işdən çıxarılıramsa, bu artıq struktur işsizlik hesab edilir. Dövrə işsizlik nədir? Dövrə işsizlik odur ki, ölkədə iqtisadi böhran varsa, pandemi şəraiti, məsələn, bilirsiniz ki, pandemi şəraiti nə qədər iş yerləri bağlandı, insanlar işsiz qaldı. Bütün bunlar hamısı dövrə işsizliyə aiddir. İndi baxaq görə verilən variantlar arasında hansı hansına aiddir. Deməli, müəssisələrin iş fəaliyyəti müvəqqəti dayandırması zamanı yaranır. Baxın, müvəqqəti dayandırması zamanı yaranır deyirsə, bu avtomatik olaraq nə aiddir? Dövrə işsizliyə aiddir. Deyir, iş şəraiti işçini qani etmədikdə yaranır. Bəli, iş şəraiti, iş kollektivi, maaş işçini qaniləndir və işçi oradan çıxır. Bu adlanır artıq friksiyon işsizlik. Deməli, B getdi friksiyon işsizliyə.
İqtisadi böhran keçirən ölkələr zümrəsi və ya da qeyd eləmişdim ki, böhran olsun, pandemiya olsun və ya da ki, müəyyən çətinlik dönəmi olsun, o zaman yaranan işsizlik aiddir dövrü işsizliyə. Deməli, sizə də uyğun gələcək dövrü işsizliyə. Gəldik D variantına, deyir, müəyyən bir sahədə mütəxəssisə ehtiyacın azalması ilə yaranır. Bəli, tutalım ki, artıq o ixtisasa ehtiyac yoxdur və yaxud da ki, işçi həmin müəssisəni qane eləmir, tələblərin yerinə yetirə bilmir. O zaman bu adlaşıq struktur, işsizlik. Deməli, D variantı uyğun gələcək ikinciyə. Deməli, baxdıq ki, funksional işsizliyə B variantı, struktur işsizliyə D variantı, dövrü işsizliyə isə A və C variantları uyğun gəlir. Təşəkkür edirəm.